Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. BİA, AZA İnformasiya Agentliyi xəbər verir. Xalq artisti Məleykə Əsədovada yeni fotosu ilə gündəmə gəlib. AZA xəbər verir ki, ifaçı sosial media hesabında qızı ilə yeni fotosunu paylaşıb. Paylaşımına çox saylı bəyəni gəlib, sözü gedən fotonu təqdim edirik.